ömrü 10 il uzadan gilə meyvə açıqlandı. Chichester Universitetinin araşdırması təbiətdə olan bəzi meyvələrin qan dövranını 45% artırdığını sübut edib. Tərkibindəki yüksək antioksidan sayəsində sağlamlığa müsbət təsir edən qarağat ömrü uzadır. Fiziologiya üzrə professor Mark Williamsın sözlərinə görə cəmi bir həftə qarağat istehlakı ümumi qan dövranını yaxşılaşdırır və orqanizmin bioloji yaşını 10 il cavanlaşdırır. Tədqiqatçılar qara qarağat ekstraktı əlavəsinin əzələ daralması zamanı əsas arteriya qan axınını 45% artırdığını aşkar edib. Onlar klinik sınaqlarda iştirak edən pasiyentlərdə ilk 4-7 gün ərzində əhəmiyyətli dəyişikliklər baş verdiyini vurğulayıb. Qara qarağat C vitamini, K vitamini, kalium və antioksidantlarla zəngin olduğundan orqanizm üçün çox faydaları var. Professor həmçinin bu birləşmələrin yüksək təzyiqə səbəb olan ürək damar xəstəliklərinə qarşı tampon rolunu oynadığını da deyib.